Yemək azarkeşləri bugün Pirallada Magostan qonağıdır. Gəlmişik fərqli dadlar yoxlamağa. Ürəklə götür. Təmiz Coco Chanel. Bu videoda gördüyünüz bir çox yeməkləri ilk dəfə dadırdıq. Startı dana və quzu şırdanı ilə etdik. Bu yeməklərin bu qədər dadlı olacağını bilmirdik. Möhtəşəm idilər. Diqqət, sözüm kəlləpaça və xaş azarkeşlərinədir. Kəlləni bir də belə dadmalısınız. Bütün bu fərqli taamların, fərqli yeməklərin yaradıcısı var. Usta ilə bir yerdəyik. Maga. Quzu kəllə, biz bunu soyulmuşunu da veririk, soyutma, belə qızarmışını da istəyirlər. Maga ustanın hazırladığı bu ekskluziv bağırsaq dolmasını mütləq qeyd etməliyik. Türklər buna mumbar dolması deyir. Bunu daha çox türklər bizim mətbəx deyir, amma əslində lap qədimdən bizim öz mətbəximizdə olan yeməkdir. Delikates. Pirallahıya gələsən, bu qədər möhtəşəm və gözəl yeməklər dadasan, balıq yeməyəsən, bax bu günah olardı. Biz də günaha batmaq istəmədik, məclisi elə okean fareli ilə sonlandırdıq.